Abşeron yarımadasının uzaq cənub-şərq qutaracağında yerləşən Şah dilindən də reportajımız. Reportajımızı təqdim edirəm və izləməyi tövsiyə edirəm. Mən sizlə birinci günə kimi bazar ertəsinə qədər sağollaşıram. Hələlik. Məcazi olaraq Qartalın dimdiyi, praktikadır Şah dili. Əgər Portuqaliyada yerləşən Rokaburnu Avropanın ən ucqar qərb nöqtəsidirsə, Şah dili də Avropanın quruda yerləşən ən ucqar şərq nöqtəsidir. Bakıdan 70 km məsafədə yerləşən xəritədəki Qartalın dimdiyinə yaxınlaşmaq isə sadəcə piyada mümkündür. Ərazinin müəyyən hissəsi bataqlıq və qumluq olduğu üçün Abşeron Milli Parkının giriş hissəsindən 8 kilometrlik məsafəni nəqliyyatla getmək mümkündür. Bəli, hazırda olduğum məkan nəqliyyat vasitələrinin park olunduğu məkanda. Artıq Yaşıl Keçiddən sonra Şah dilinin ən uc nöqtəsinə çatmaq üçün 2 kilometr məsafəni piyada qət etmək lazımdır. Elə girişdə Şah dilinin yol sxeminin əks olunduğu xəritədə var. Xəzər dənizində min illər ərzində baş verən su səviyyəsinin tərəddüdləri Şah dili burnunun relyefini dəyişməyib. Yəni, Xəzərin suyunun geri çəkilməsinə və ya artmasına baxmayaraq, Qartalın dimdiyi artıq illərdir ki, öz formasını qoruyub. Şah dili Abşeronda yeganə sahildir ki, burada çimmək qadağandır. Hətta baxmayaraq ki, temperatur digər Abşeron çimərliklərindən fərqlənmir. Qadağanın əsas səbəbi isə dənizdə təhlükəli sualtı axınların mövcudluğudur. Eyni zamanda ərazi qoruq olduğu üçün burada çimərliyin yaradılması, təbiətin korlanması və çirklənməsi ilə nəticələnə bilər. Ərazi su ilanları ilə məşhurdur. Xüsusən aprel, may, iyun aylarında su ilanları dəniz kənarında toplaşırlar. Təhlükəsizliyin təmin edilməsi məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən tədbirlər həyata keçirilir. Bu tədbirlərdən ən başlıcası ilan zəhərinə qarşı zərdabların verilməsidir və həmin zərdablar hər il yeniləri ilə əvəzlənir. Şah dili ərazisində 2005-ci ildə Abşeron Milli Parkı yaradılıb. 783 hektar ərazisi olan bu park qırmızı kitaba düşən flora və fauna biomüxtəlifliyinə sahibdir. Eləcə də burada nadir növ heyvanlara, su itlərinə də rast gəlmək mümkündür. Xüsusilə miqrasiya dövründə quşlar qışı koloniya şəklində məhz bu ərazilərdə keçirirlər. Məşhur flamingoların Qazaxıstanın şimalından Şah dilinə köçü isə əsasən noyabr-fevral aylarında baş tutur. Ərazini 12 metr hündürlükdən seyr etmək mümkündür. Bu güllə 2005-ci ildə elə park salınan zaman müşahidə etmək məqsədi ilə tikilib. Belə ki, siz burada həm dənizin gözəl görüntüsünü, eləcə də heyvanları və quşları izləyə bilərsiniz. Ərazisində vətəndaşlar bir istiqamətə 6-8 kilometrlik məsafədə velosiped sürə bilərlər. Həmçinin onu da əlavə edim ki, dəniz kənarında piknik köşklərindən istifadə üçün də seçimlər mövcuddur. Parkda
hər kəsin əməl etməli olduğu qaydalar mövcuddur. Belə ki, vəhşi heyvanlardan qorunmaq üçün göstərilən xüsusi marşrutdan kənara çıxmamaq, eləcə də ov ləvazimatları gətirməmək lazımdır. Bundan əlavə, vəhşi heyvanları, balıqları, sürünənləri və quşları ovlamaq qadağandır. Əfsaniyə görə qədim zamanlarda bura insanların müqəddəs məbəd yeri olub. Onlar xəyallarını gerçəkləşdirmək üçün dənizə, səmaya və günəşə sitayiş edirdilər. Elə bu səbəbdən parkda rəmzi olaraq Sevgi Qapısı adlı kompozisiya yaradılıb. Eyni zamanda dilək ağacı da mövcuddur. İstədiyiniz diləyi tuta bilərsiniz. Hazırda yanında dayandığım bu bitki qırmızı kitaba düşmüş Bakı cüzgunudur. Hələlik parkda sadəcə bir kol aşkar edilib, ancaq bitkinin təbii yolun artırılması istiqamətində təcrübələr aparılır. Onu da əlavə etmək istəyirəm ki, bu ərazilərin mühafizə altında olması, bitkilərin qorunması onun gələcəkdə biomüxtəliflik müzeyinə çevrilməsinə şərait yaradır. Şahdili səyahətinizi əbədiləşdirmək üçün burada xüsusi fotozonalar da var. Həm dəniz, həm təbiət mənzərəsi fonunda yadda qalan şəkillər çəkdirmək mümkündür. Yerli ziyarətçilərlə yanaşı xarici turistlərin də diqqət mərkəzindədir. Ərazidə turistlər üçün 3 əsas marşrut xətti mövcuddur. Şərqdən və qərbdən dalğalarla birləşən Xəzərin suyu tam ortada Qartalın burnunda birləşir. Biz bundan çox zövq alırıq və günəş də parlayır. Havası da o qədər təmizdir ki, hər kəs kimi biz də gəzirik, yorulduğumuzda otururuq və mənzərəni seyr edirik. Möhtəşəm təbiəti buradan izləmək insanlara zövq verir. Xəzərin ortasında sağdan və soldan bir-birinə axın edən dalğalar necə də gözəldir. Küləyin olmasına baxmayaraq ətrafda nə qədər insan var. Görüntü də möhtəşəmdir. Sadəcə olaraq valeh oldum.